Növbəti bir mənzil çəkilişindəyik Abşeron City yaşayış kompleksində. Qonaq otağından təqdimata başladıq. 16 mərtəbəli yaşayışlı binadır. Mənzilimiz 5-ci mərtəbədə yerləşir. Qonaq otağının qarşısında mətbəx ayrılmışdır. Ümumi sahəmiz 70 kvadratdan ibarətdir. İki otaqdan üç otağa təmir edilmiş bir mənzildir. Mətbəx mebeli qurulu şəkildədir. Mətbəxin döşəməsi isti döşəmədir. Mətbəxdən eyvana çıxış var. Kombi aparatı eyvanda yerləşir. Mənzildə istilik sistemi kombidir. Sənədləşmə daxil mənzilin qiyməti salam bölməsində qeyd ediləcək. İki otaqdan üç otağa təmir edilib. Mənzilin dəhliz hissəsini sizlərə təqdim edeyim. Dəhlizimiz isti döşəmədir. Tavan dartma tavandır. Girişdə sol tərəfdə dolap yığmaq üçün əlverişli bir sahəmiz var. Bura bir yataq otağımızdır. Yataq dəsti rahatlıqla yerləşəcək. Sanitar qoşanı sizlərə təqdim edeyim. Tam təchizatlıdır. Asma tavandır, isti döşəmədir. Duş kabineti üçün yer nəzərə alınmışdır. Və sonda sizə mənzilimizin yataq otağını təqdim edeyim. Burası isə mənzilimizin yataq otağıdır. Yer çəkən bir mənzildir. Orta mərtəbədir, küncə düşən mənzil deyil. Mənzil haqqında ətraflı məlumat almaq üçün 077 393 77 37 nömrəsinə əlaqə saxlayaraq dərindən məlumat ala bilərsiniz. Bu günlük bu qədər. Sağ olun, yeni çəkilişlərdə görüşənə qədər.